Arpa sahələrində biçin davam edir. Bu il ölkə üzrə 61 rayonda və Naxçıvanda ümumilikdə 369.240 hektar sahədə payızlıq arpa əkilib. Hazırda 36 rayonun arpa sahələrində biçin davam edir. Ölkə üzrə ən çox arpa əkinlərinin aparıldığı Neftçala rayonunda isə biçin prosesi yekunlaşmaq üzrədir. Bugünkü günə 32.500 hektar sahələrdə arpa biçini həyata keçirilmişdir. Yaxın günlərdə arpa biçini başa çatılacaqdır və iyun ayının 2-15 günündən buğda biçindən start veriləcəkdir. Neftçala rayonunda mövcud olan 43.066 hektar sahənin 36.803 hektarını arpa sahələri təşkil edir. Bugünə kimi 34.760 hektar sahədə biçin başa çatıb. Fermerlər sahələrdən 100.000 tondan çox məhsul götürüblər. Rayon üzrə aparılan orta məhsuldarlıq 28,8 sentner təşkil edir. Ötən il Neftçalada 32.145 hektarda arpa əkilib. Sahələrdən ilkin çəkidə 86.149 ton məhsul yığılıb. 2019-cu il taxıl biçininin yekununda arpa üzrə orta məhsuldarlıq 26,8 sentner təşkil edib. Bu il məhsulun bol olması həm də fermerlərin gəlirlərinin artması deməkdir. Ötən il 16 hektar sahədə arpa əkmişdim, bu il 20 hektara çatdırmışam. Ötən il 37 sentiner üzərində idi, bu il artıq kombaynlar girəndən sonra göstərir ki, 45-in üzərində məhsulumuz olacaq. Arpa biçini yekunlaşmaqda olan Neftçalanın taxıl sahələrində hazırda 108 kombayn işləyir. Onlardan 26-sı Agrolizing Açıq Səhmdar Cəmiyyətinin rayon bölməsinin balansında olan kombaynlardır. Agrolizing məhsulun vaxtında və itkisiz yığılması üçün dağlıq və dağətəyi rayonlardakı bölmələrdən Neftçalaya əlavə olaraq 19 kombayn dislokasiya edib. Biçin prosesində həmçinin hüquqi və fiziki şəxslərin mülkiyyətində olan 63 kombayn da iştirak edir. Biçin prosesi yaxın zamanlarda yekunlaşdıqdan sonra kombaynlar tələbat duyulan digər rayonlara dislokasiya olunacaq. Saatlı, Salyan, Sabirabad, İmişli, Bərdə rayonları burada məhsulları 35 sentinerin üzərindədir və bəzi fərdi təsərrüfatlarda 40, 45, 50, 60 sentinerə çatan təsərrüfatlar da vardır ki, bu təsərrüfatların sayı ötən ilə nisbətən çoxdur. Qeyd edək ki, bu il Azərbaycanda 1.10.200 hektar sahədə payızlıq taxıl əkini aparılıb. Sahələrin 6.409.776 hektarında buğda, 3.692.404 hektarında arpa əkini aparılıb. Biçin prosesinə ümumilikdə 1.700-dən artıq kombaynın cəlb olunması nəzərdə tutulub.